Masallıda həmkəndlərin evindən oğurluq edən rayon sakini saxlanılıb. Masallı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə rayonun Xəlifələr kəndində yerləşən yaşayış evlərinin birindən 390 manat dəyərində məişət əşyalarının oğurlamaqda şübhəli bilinən həmin kəndin sakini əvvəllər məhkum olmuş Cavad Qasımov saxlanılıb. Oğurlanmış əşyaların bir qismi ondan aşkar olunaraq maddi sübut kimi götürülüb. Cavad Qasımovun ətrafında həyata keçirilmiş istintak əməliyyat tədbirləri nəticəsində onun törətmiş olduğu digər bir oğurluq cinayəti də açılmışdır. Belə ki, həmin şəxsin ötən ilin iyun ayında Masallı rayonu Xəlifələr kəndində yerləşən yaşayış evlərinin birindən ümumi dəyəri 4500 manat təşkil edən müxtəlif növ qızıl zinət əşyalarının oğurlaması müəyyən olmuşdur. Hər iki faktla bağlı Masallı rayon polis şöbəsində araşdırma aparılır. Lənkəran rayonu Xanbulan kəndi ərazisindəki həyətlərdən birindəki tövlədən iki baş iri buynuzlu heyvanın oğurlandığı barədə polisə müraciət daxil olub. Polisin keçirdiyi əməliyyat axtarış tədbirləri ilə həmin heyvanları oğurlamaqda şübhəli bilinən Xanbulan kənd sakini əvvəllər məhkum olmuş Əmrah Məmmədli saxlanılıb. Araşdırmalar zamanı onun Bürzəli kəndindəki daha bir fərdi evin həyətindən iri buynuzlu heyvanın oğurladığı məlum olub. Əmrah Məmmədlinin oğurladığı 3 baş heyvanı öz malqarası kimi təqdim edərək borclu olduğu şəxsə həmin pulun müqabilində verdiyi müəyyən edilib. Maşın azmışdır, ona pul verməli idi. Fikirləşdim ki, harada tapılır. Qonşularımın heyvanlarının oğurladığı 3 baş heyvan idi. Aparacaq, verdim ona pulun ağzını. Dedim ki, mənim yerlərimdə pulun ağzını verirəm sana. Həmin heyvanlar aşkar olunaraq sahiblərinə geri qaytarılıb. Faktla bağlı polis şöbəsində araşdırma aparılır.